Balinsan da xərcləri o qədər çoxdur ki, heç bir cürə mümkünsüzdür. 15 gündə 1200-1300 manat dəyərində pul gedir bunun. Bu uşağı nəylə saxlamalıyam? Allah heç kimin, heç bir ananın evladını gözünə baladağı eləməsin, heç kimsə. Kanalımıza Ağdərə rayonunda məcburi köçkün Nərgiz Məmmədova müraciət edərək deyir ki, onun qız övladı anadan gəlmə selevral iflicdən əziyyət çəkir. Ana müraciət etmədiyi xəstəxana və götürmədiyi borcun qalmadığını deyir. Ana 15 günə 1200-1300 manat müalicəsinə pul getdiyini, bunun üçün isə onun heç bir imkanı olmadığını bildirir. Çarəsiz ana üzünü aidiyyatı qurumlara tutaraq övladının müalicəsinə yardım edilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Buyur xanım, özünüzü təqdim edin. Ağdərə rayonu Sırxəvən kəndindən məcburi köçkünə. Ailə qurduğum insanlar üçün rayonu köçkünü olubdur. Hal-hazırda ailəm dağılıbdır. Bərdə rayonunda məskunlaşmışam məcburi köçkün kimi. Texnologiya kollecinin belə bir şəraitdə binanın altında olan xeyir-şər zalında məskunlaşmışam. Birinci mərtəbəsidir bu. Birinci mərtəbədir, bəli. Birinci mərtəbədir, ev soyuqdur. Bura nə istilik çatdıra bilmirəm, yaşayış yerimiz bərbat gücündədir. Burada iki uşaq saxlayıram, iki evladım, biri oğlan uşağı, biri qız uşağı. Qızım belə... Evladınızın biri də burada. Biri balaca, bəli, biri belə 11 yaşının içindədir, yerimir, serebral iflicdir. 2011-ci ildən uşaq dünyaya gələndən bu vəziyyətdədir, uşağı ancaq daşıdığımız o balinsa qalmayıb. Əlimdəki sənətlər, bax, müraciət elədiyim yerlərdir. Yaşayış yerimdən bağlı, borcum xərcimdən bağlı, ən qədər kredit eləmişəm bu uşaqlara görə. Hamısı, daha doğrusu, qızımın xəstəliyinə görə. Ki, uşağımın müalicələri axtırmasın. Xəstəlik nədir? Xəstəliyi serebral iflicdir. Uşaq yerimir, aşağı ətrafları tutmur. Bu yaxınlarda 2-3 gün olar balinsadan gəlib. Bərpa mərkəzinə, bu zonada bərpa mərkəzində olur. Nərmanovda bərpa mərkəzi var. İndi hal-hazırda özəl bir balinsada gedir, müalicə götürür. Balinsanda xərcləri o qədər çoxdur ki, heç bir cürə mümkünsüzdür. 15 gündə 1200-1300 manat dəyərində pul gedir bunun. Yəni, çeklər əsnasında da göstərilə bilər, danışıram ki... Yəni, sizin tələbəniz indi nədən ibarətdir? Mənim tələbim belədir ki, bir Azərbaycan qadını kimi, bir tək başına olan bir ana kimi, iki uşaq yedəyimdə mən artıq yerdən əlavə gəlirim yoxdur. Tək gəlir yerim, mənim çörək pulumdur, 180 manat devlət aydığı çörək pulu. Özüm ağır dərəcədə şəkərli xəstəyəm. Qılçalarında göyərmələr... Uşaq pensiya alır. Uşaq pensiya alırdı, kəsilmişdi. Təzdən bərpa olundu, indi alır. Mənim pensiyam kəsilibdir. Birinci tip şəkər xəstəsiyəm. Mənim pensiyam kəsilib. Mən bu uşağı nəylə saxlamalıyam? Uşağımın vəziyyəti belədir. Allah heç kimi, heç bir ananın evladını gözünə baladağı eləməsin. Heç kim səni. Mən istəyirəm ki, uşağımın malicəsinə... Devlət mənə köməklik eləsin. Bizim devlətimiz yaxşı devlətdir. Belə tək başına analara, Mehriban xanı, hörmətli İlham Əliyev, hamı belə uşaqlara köməklik göstər. Niyə görə mənim evladıma hər dəfədə kömək kimi müraciət eləmişik, heç bir məktubuma mənim müsbət cavab gəlməyibdir. Sadəcə yubadıflar, vaxt gözdə, yaşayış yerimi demişəm, deyiblər, vaxt gözdə filan vaxt keçsin, filan yerə qaydasam, otur. Bu müddətdə mən bu iki uşağı bu şəraitdə nətər saxlaya bilərəm? Heç qoya bilmirəm, suyum yoxdur, yaşayışımı gördüm. Heç qoya bilmirsiniz ki, qonşular danışıq elə ki, külək deyil. Altdan yuxarı tüskü, onlar isti yerdə yaşayır. Onlar nə bilir ki, mən bu daşın içində oranı çəksəz pəncərələri görüm, oralar nə vəziyyətdədir. Mən bu iki uşağı nə şəraitdə yaşadıram, bunları nə cür saxlayıram. Əlavə yerdən xərcim gəlirim, gəlsə... Bura birinci mərtəbənin zalıdır. Bax, belə fənərkə ilə kəsiblər. Canlı şəxslərdən, qardaşlardan, analardan, bacılardan bir Azərbaycan qadını kimi, bir ana kimi xahiş eləyirəm. Aidiyyatı qurumlara müraciət eləyirəm. Məni nəzərə alsınlar, mənim evladıma köməklik eləsinlər.